Qarabağda qondarma rejimin prezidenti olmuş Araik Aritunyan ötən gün saxlanılaraq Bakıya gətirilib. Xankəndidə həbs edilərək Bakıya gətirilən separatçı Araik Aritunyanın vəkilinin kimliyi məlum olub, onun hüquqlarını tanımış vəkil Alov Səfərəliyev müdafiə edəcək. Alov Səfərəliyev açıqlamasında faktı təsdiqləyib. Bugün Araik Aritunyanın müdafiəsi kimi onun dindirilməsində iştirak etdim. Səhhəti və psixoloji durumu yerindədir. Təkcə onu deyə bilərəm ki, onun dedikləri bir çox məsələlərin açıqlanmasında kömək olacaq. Müdafiəmizi Azərbaycan Respublikasının qanunvericiliyinə, beynəlxalq konvensiyaların tələblərinə və vəkil etikasına uyğun olaraq quracağıq. Bir sözlə, peşə borcumuzu vicdanla yerinə yetirəcəyik deyə Alov Səfərəliyev bildirib. Ermənistanın Raparak qəzeti öz mənbələrinə istinadən iddia edir ki, Azərbaycan Təhlükəsizlik Qüvvələri separatçıların sonuncu prezidenti Samvel Şahramanyanı da saxlayıb.